Edmondo De Amicis Uşaq ürəyi kitabından Kör uşaqlar 24 fevral cümə axşamı Müəllimimiz bəlk xəstələnmişdi. Onu əvvəllər kəndlər məktəbində dərs deyən 4-cü sinif müəllimə əvəz etdi. O məktəbin ən yaşlı müəllimidir. Saçları o qədər ağarıb ki, pambıqdan palik oxşayır. Danışığı kədərlı nəğməni xatırladır. O çox mehribandır və sarsız hesabsız maraqlı halatlar bilir. Sinifimizə girən kimi diqqətini gözü sarılı oğlan çəkdi. Onun partasına yaxınlaşıb nə olduğunu soruşdu. Gözlərini qoru, şagird dedi. Bu vaxt Derossi ayağa qalxdı. Düzdür ki, siz köllərə dərs demisiniz? Bəli. Özü də illərlə. Onda Derossi alçaq səsdən xahiş etdi. Bizə onlardan danışın. Müəllim yönəyləşdi. Bu zaman Kolekt yüksək səslənd bildirdi. Kolaris tu Nitsi küçəsində yerləşir. Baxın, diqqət edin. Kor. Kor sözünü əlaqə edirsiniz ki, müəllim çə də başladı. Elə bil hansı xəsdən danışırsınız. Bu sözün mənasını heçlə tan başa düşürsüz. Bunu bir düşünün. Heç vaxt heç nə görməmək. Qaranlığı aydınlıqdan seçə bilməmək, nə göyü nə günəşi, nə doğma valideynlərini, əhatənizdə olan heç bir şeyi görməmək, torpağa basdırılmış ölü kimi qaranlıqda yaşamaq, gözlərinizi yumun və ömür boyu bucurl yaşayacağınızı düşünün. Qalbinizə dərhal qorxu və dəhşət bürəcək. Bu qədər dözülməz gələcək ki, qışqırmaq istəyəcəksiniz. Bucurl ömür sürməkdən sizə ya dələ olmağa ya da ölməyə üstünlük verəcəksiniz. Onlarsa, yazıq uşaqlar uşaqlar məktəbinə ilk dəfə girəndə tənəffüs idi. Hər tərəfdən skripka və fleyta səsi gəlirdi. Hər yanda səslər və gülüş sədaları eşidilirdi. Gördüm ki, uşaqlar tələsik addımlarla pilləkənləri aşağı düşür, yuxarı qalxırlar. Dəhliz və xanalarda sərbəst gəzirdilər. Mən heç də səhvə düşmədiyimi ki, onlar kourdur. Diqqətlə müşahidə etmədən kör olduqlarını anlamaq olmurdu. Onların arasında 16-18 yaşlı güclü, sağlam və şən gəncləri də görmək mümkündür. Sanki onlar kör olmaqdan razılaşmır, əksinə belə demək mümkünsə, bununla fərq edirdilər. Am onların ciddi və bir qədər də məğrur simalarına baxanda başa düşürsən ki, kör olğuq qədər nə qədər əzab çəkiblər. Bəzilərin isə üzü soyuğun və mülayimdir. Bəyləri taleyləri ilə barışıblar ancaq hərdən bir kənara çəkilib xısın xısına ağlayırlar ah uşaqlar onlardan bəziləri bir neçə gün içində başqaları uzun illər çəkən xəstəlik və bir çox əməliyyatdan sonra görmə qabiliyyətini itirib bəziləri isə elə bucurl dünyaya gəliblər gecənin qaranlığında bu zülmət heç vaxt işıqlanmayacaq onlar bu dünyaya deyil sanki dəhəng yeraltı mağaraya qədəm basıblar Onlar insan simasının necə göründüyünü belə bilmirlər. Onlar çox əzab çəkiblər. Başqa uşaqlardan fərqli olduqlarını düşündükcə, yenə kədərə qərq olur və niyə biz fərqliyik? Axı bizim nə günahımız var? deyə öz-özlərinə sual verirlər. Uzun illər kəndlər məktəbində müəllimlik etmişəm. Siffləri zülmət möhürü ilə möhürlənən gözləri, ifadəsiz bəbəkləri xatırlayıram və sizə baxıram. Mən sizin xoşbəxt olmamağınızı təsəvvürümə gətirə bilmirəm. Təsəvvür edin ki, İtaliyada təqribən 26 min kör var. 26 min insan gün işığına həsrətdir. Bu bir odiya bərabərdir. Pəncərəmizin önündən keçəlsələr, yürüüş 4 saat çəkər. Müəllim susdu. Sinifdən səs çıxmırdı. Di Rossi soruşdu ki, "Doğrudan körlərdə ləmissə əsaslığı bizdən yüklüdür?" "Hə, elədir." Müəllim cavab verdi. Qalan bütün istərilər it olur. Həmin istələrlə görmə qabiliyyətinin yerini doldurmağa çalışırlar. Kəylərdə hisslər sağlam insanlardan daha güclüdür. Səhər qalxanda biri-o birindən soruşur. Günəşli gündür və kim tez yeyindisə cəld bayıra qaçır. Günəşli səsinı hiss etmək üçün əlini havada yelləyir və şad xəbərlə geri qayıdır. Hə Bu gün hava isti olacaq. İnsanın görkəmini səsindən təsəvvür etməyə çalışıqlar. Biz insan xarakterini gözlərinə görə müəyyənləşdiririk, onlar isə səsə görə. Onlar səslərin çalarlarını yadda saxlayırlar. Bir nəfər danışsa, qanallar rəngsiz dayansa belə, onlar otaqda nəfər olduğunu bilirlər. Uşaqlar rəngli palça ilə rəngsiz palçanı bir-birindən seçirlər küçəyə gidəndə demək olar ki bütün dükanları qoxularından tanıyırlar. Fırfıranı fırladır və səsinə qulaq asaraq səfiləmədən gedib yerini tapırlar. İdman halqasını fırladır, keqlə oynayır, ip üstündən tullanır, balaca daşlardan evciklər tikir, bənövşə yığır, həsir və səbət düzəldirlər. Elə bil gözləri gülür. Onların hissiyatı bu qədər güclüdür. Onların gözləri barmaqlarıdır. Əşyalara toxunmaqdan, onları sıxmaqdan, formasını öyrənmək üçün əllərini üstə sürtməkdən zövq alırlar. Sənaye muzeyini gəzəndə onlara istədikləri hər şeyə toxunmağa icazə verilir. Onların geometrik fiqurlara, ev maketlərinə, müxtəlif avadanlıqlara necə can atdıqlarını, necə düzəldiyini görmək üçün əllərini Bütün əşyaları üstə gəzdirdiklərini, əşyaları əllərində fırlatdıqlarını görüb həyəcana qapılmamaq olmaz. Onlar bütün bunlara görmək deyillər. Banda qrafik oğlanın hesabı daha yaxşı öyrəndiklərini dəqiqləştirmək üçün müəllimin sözünü kəsib sual verir. Bəli, elədir, müəllim dedi. Onlar hesabı da, oxumağı da daha asan öyrənirlər. Sərf onlar üçün qabarı hərflə kitablar hazırlanır. Barmaqlarının üstünə gəzdirir, hərfləri tanıyır və sözləri tələffüz edirlər. Səlis oxumağa öyrənirlər. Onlar həm də yaza bilirlər, ancaq mürəkkəblən deyil. Qalın bərk kağızı metal ucu qələmlə delərək yazırlar. Bu dəliklər ağızın o biri üzündə qabarıq çıxıntılar əmələ gətirir. Səhifəni çevirərək və barmaqlarını çıxıntıların üstə gəzdirərək öz yazılarını və başqa koxların yazılarını oxuya bilirlər. Onlar iri həcmli inşalar yazır, bir-birilə məktublaşıqlar. Bu şəkildə rəqəmləri yazır və hesablama aparırlar. Saymaq da məhiyyətidir, çünki əşyaların görünüşü bizim kimi onların diqqətini yayındırmır. Bucadan edilən mütaliyyəyə qulaq asmaqdan xoşlara gəlir. Olduqca diqqətlidirlər, hər şey yadda saxlayır, sonra da öz aralarında müzakirə edirlər. Hətta ən kiçiklikləri belə müxtəlif tarix hadisələri eşittiklərə falanatlar barədə söhbət edirlər. Səkmədə 4-4, 5-5 otururlar. Eşitmə qabiliyyətləri o qədər itidir ki, bir-birinin üzünə baxmadan birinci 3-cü ilə, 2-ci isə 4-cü ilə özləri eyni anda danışırlar. Müəllimlərinin ayaq səslərindən və qoxularından tanıyırlar. Əhval-ruhiyyəsinin, səhhətinin pisə yaxşı olduğunu iç sözünün tonundan anlayırlar. Müəllimin xəbərdarlığını və ya tərifini əl toxunuşu ilə görmək isteyirlər. Müəllimə təşəkkürlərini bildirmək üçün onun əllərinə, qollarına toxunurlar. Onlar bir-birini çox sevirlər, etibarlı dostdurlar. Təhsildə adətən birlikdə olurlar. Qız bölümündə qızlar ifa etdikləri musiqi alətlərinə görə skripkaçlar, pianoçular, fleytaçlar qruplarına bölünürlər. Pislə yaxşını bir-birindən çox gözəl ayırırlar. Xeyirxahlıq və ya qəhrəmanlıq haqqında hekayələri heç kim onlar qədər həyəcanla dinləyə bilməz. Bu vaxt Votini ayağa qalxıb onlara musiqi alətlərində necə ifa etdiklərini soruşdu. Onlar musiqini ürəkdən sevirdilər. Musiqi onlar üçün sevinc və həyat deməkdir. Korlar məktəbinə təzə gələn kiçik məktəblilər 3 saat hərəkətsiz dayanaraq musiqi dinləyə bilirlər. Bu siqalətlərində ifa etməyə asanlıqla öyrənir və böyük həvəslə çalırlar. Müəllim pirinə deyəndə ki, onun musiqi qabiliyyəti zəifdir, o çox kədənlənir və öyrənmək üçün daha çox çalışır. Kaş, mahlar necə həyəcan və sevgilə ifa etdiklərini eşidədiniz, görəydiniz. İfa zamanı başlarını dik tuturlar, dodaqları təbəssümlü, yanaqları alal olur. Həyəcandan titrəsirlər. Sonsuz qaranlığı dolduran harmoniyaya vəjdən qulaq asırlar. Nəsu o zaman musiqinin insana ilahi hüzur bəxş etdiyinə layiqdınız. Müəllim səndən yaxşı sənətkar olar deyəndə kör məktəbli sevincdən yerə göyə sığmır, üzü işıqlanır. Kollar musiqidə birinci olanı, royalda və ya skripkada ən yaxşı ifa edəni kral kimi görürlər. Ham onu sevir, ona hörmət edir. Mübahisə düşəndə həmin məktəblidən kömək isteyirlər. Bir-birindən küsüb inciyən dostlar da o barışdırır. Onu musiqini öyrətdiyi kiçik şagirdlər ata kimi görürlər. Yatmazdan əvvəl hamı ona baş çəkib xeyirli gecələr diləyir. Kör uşaqlar daim musiqidən danışıqlar. Hətta axşamlar yorğun halda çarpadayə uzananda belə gecənin yarısına dək pıçılday ilə operadan musiqiçilərdən, musiqi alətlərindən, orkestrlərdən söhbət edirlər. Onlar üçün ən böyük cəza musiqi alətində ifadadan, musiqi dərslindən məhrum edilməkdir. Belə hallarda o qədər kədərlənirlər ki, təsəvvür edə bilməzsiniz. Ona görə də müəllim və böyüklərin onları bu cür cəzalandırmağa ürəkləri gəlmir. Bizim gözlərimiz üçün işıq nə qədər əhəmiylidirsə, musiqi də onların qalbi və ruhu üçün o qədər vacibdir. Rossini sual verir ki, onlara bax çəkməyə gedə bilərik, ular müəllim dedi amma indi deyil böyüyüb onların çəkiziyyətini anlayanda gedə bilərsiniz orada olduqca kədərli mənzərlə qarşılaşacaqsınız övladlarım məktəbdə açıq pəncərə ağzında oturub təmiz hava alan oğlanları görə bilərsiniz istə ilə gələcək ki onlar geniş yaşıl düzənliyə və qəşəng mavi dalalara baxdılar və düşəndə ki onlar heç nə görmür göz işlədikcə uzanan bu gözəlliyi heç vaxt görə bilməyəcəklər ürəyiniz yanacaq anadan gəlmək onlar daha az istirab çəkirlər çünki dünyaya kör gəliblər heç bir şey görməyiblər təsəvvürlərində heç bir şeyin izi yoxdur sonradan görmə qabiliyyəti çıxanlar isə əvvəllər göylüklərini xatırlayırlar və necə nemətdən məhrum olduqlarını dərk edirlər ancaq yaddaşlarına hək yol olan simalar, mənzərlər, görüntülü xatirələr get-gedə sulub öləziyir əzizlərinin simasının get-gedə uzaqlaşması onlara böyük istirab verir Bir yolğulardan biri dərin kədər içində məni dedi. Anamın üzünü heç olmasa bir cədəfə bir anlığa görmək istərdim. Adıxonu xatırlaya bilmirəm. Analar gələndə isə əllərini onların üzünə qoyur, alınlarından çənələrinə kimi keçirirlər. Yadaşlarında analarının yetkədə yox olan simalarını xatırlamağa çalışırlar. Daş ürəkli insanlar belə oydan ağlaya-ağlaya çıxırlar. Onlarla vidalaşanda Mənilə qalır ki, insanları, evləri, səmanı görmək kimi bir xoşbəxtliyə haqqımız çatmır. Mən əminəm ki, elə bir uşaq yoxdur ki, o məktəbin şagirdlərini görəndə öz görmə qabiliyyətinin bir hissəsini, heç olmasa zəyif bir parıltısını o uşaqlara bağışlamağa hazır olmasın.